Assalamu alaykum və rahmetullah və bərəkət. Əziz müsəlman bacılarım, Allahdan qorxun, ölümü tez-tez xatırlayın. Məsuliyyətiniz böyükdür, çünki körpələri yetişdirən, onlara tərbiyə verən sizsiniz. Gənc nəslinin əxlağı sizdən asılıdır. İlk öncə özünüzdən başlayın, çünki siz necə olsanız, övladlarınız da elə olacaq. Əgər siz yaramaz və faydasız olsanız, onlar da elə yaramaz olacaqlar. Hal bu kitarda elə analar vardır ki, Salahuddin Eyyubi kimi döyüşçü sərkərdə yetişdiriblər. Ümmətin 4 böyük alimini, İmam Abu Hanifa, İmam Malik, İmam Şafii, İmam Ahmad kimi insanları yetişdiriblər. Allah onlardan razı olsun. Övladlarınıza Allahdan, Rəsulundan bəhs edin. Allahın ism və sıfatlarından bəhs edin. Onlara lazımi bilgiləri öyrədin ki, daha onlar qayıdıb sizə ona, Allah güclüdür yoxsa hürümçəy adam kimi cahil suallar verməsinlər. Əstəğfirullah. Rəsulullah sallallahu əleyhi və səlləm buyurmuşdur: "Kişi evinə, qadın isə övladlarının tərbiyəsindən cavabdehdir."